Haber verildiği kimi İsveçre'de yaşayan Azerbaycanlılar Xocalı soyqırımının 29-cu il dönümü ilə əlaqədar bu faciə ilə bağlı İsveçre'de məlumatlılığın artırılması istiqamətində silsilə tədbirlər həyata keçirib. İsveçre Azərbaycanlıları Mədəniyyət Mərkəzinin rəhbəri Qasım Nəsirov Real TV açıqlamasında bildirib ki, fevral ayının 25-i və 26-sında İsveçrənin Bern, Cenevre və Sürix şəhərlərində soyqırımı nəticəsində qətlə yetirilən uşaqların şəkilləri olan maketlərdən ibarət sərgi nümayişi olunub. Ayın 25-i fevral 2021-ci ildə Cenevrədə Birləşmiş Millətlər Təşkilatı binası qarşısında ilk tədbir keçirilmişdi. Bu tədbirlər bugün Bern'də parlament binası qarşısında və sabah Zürich'də və eləcə də Basel'də mərkəz meydanlarda keçiriləcəkdir. Tədbirin mahiyyəti budur. Pandemiya səbəbiylə bayırda hətta 5 nəfərdən artıq toplanma izni olmadığından biz belə bir qərara gəldik ki, insanları başqa bir şəkildə, modern və çox gözəl düşünülmüş bir şəkildə bilgiləndirək. Belə ki, 20-yə yaxın karton uşaq figurları kəsərək, təxminən 170-180 cm boyundakı karton figurlar. Bu figurlar bizi bayırda duracaq olan insanları əvəz edib, 83 günahsız qətlə yetirilmiş, Xocalıda günahsız qətlə yetirilmiş uşaqların təmsil edir. Beləcə yoldan keçən insanlar və karton figurları görərək yaxınlaşıb, çox suallarla yaxınlaşıb baxmağa çalışırlar ki, bu nə deməkdir? Bu uşaqların figurları onların ruhunu təmsil edir.